Universitetin fəaliyyət istiqamətlərinə gəldikdə, universitet geniş profilli, yüksək ixtisaslı kadr azlığına həyata keçirəcəkdir. Yəni, bu nə deməkdir? Bu deməkdir ki, ali təhsil müəssisəsi, ali təhsilin bütün səviyyələri üzrə, yəni istər bakalavr, istər magistratura, istər doktorantura səviyyəsində kadr hazırlığına həyata keçirəcəkdir. Bundan əlavə, universitet elmin müxtəlif sahələri üzrə elmi araşdırmalar aparacaqdır, elmi tədqiqatlar aparacaqdır. Əlavə olaraq, universitet orta ixtisas təhsili pilləsi üzrə tədrisi həyata keçirə biləcəkdir universitetdə. Bundan əlavə, əlavə təhsil proqramları var, bilirsiniz. Həmin əlavə təhsil proqramları üzrə də tədris universitetdə təşkil olunacaqdır. Təbii ki, bütün bu fəaliyyətlər mərhələli qaydada həyata keçiriləcəkdir. İlk mərhələdə universitetdə bakalavr, ali təhsilin bakalavr səviyyəsi üzrə biz təhsili həyata keçirilməsini nəzərdə tuturuq. 2024-25-ci tədris ilində universitetdə təxminən 1000 nəfərə yaxın tələbənin tədris alacağını düşünürük. Bunun böyük bir hissəsi birinci kurs tələbələri olacaqdır. Yəni, nə deməkdir? Artıq növbəti tədris ilindən, yəni 2024-25 tədris ili üzrə ali təhsil müəssisələrinə qəbul planları hazırlanır. Bu qəbul planında biz Qarabağ Universitetinə müxtəlif ixtisaslar üzrə tələbə qəbulunu nəzərdə tuturuq. Birinci mərhələdə 5 istiqamət üzrə 20 ixtisas üzrə tədris təşkil ediləcəkdir bakalavr səviyyəsində. Bunlar ilk növbədə pedaqoji istiqamət üzrə ixtisaslardır. Daha sonra iqtisadiyyat istiqaməti üzrə olan ixtisaslardır, mühəndislik istiqaməti üzrə olan ixtisaslardır, humanitar və sosial elmlərə aid olan ixtisaslardır, incəsənət sahəsinə aid olan ixtisaslardır və turizm ixtisasları olacaqdır. Növbəti mərhələlərdə bu ixtisasların sayı artırılacaqdır. Təxminən biz universitetdə 10 fakültə üzrə, yəni 10 istiqamət üzrə ixtisasların olacağını nəzərdə tuturuq. Və eyni zamanda tələbələrin sayı da 10.000 nəfərin üzərində olacaqdır. İlki mərhələdə bayaq qeyd etdim kimi 1000 tələbə, növbəti mərhələdə tələbələrin sayı mərhələli qayda artırılaraq 10.000-dən yuxarı tələbənin təhsil alacağını nəzərdə tuturuq.